Videoya başlamazdan əvvəl sizlərdən videonu maksimum bəyənməyi, paylaşmağı və fikirlərinizi şərh olaraq qeyd etməyinizi xahiş edirik ki, insanlar bu xəbərdən məlumatlı olsun. Bakı Şəhər İcra Hakimiyyəti paytaxt sakinlərinin sabah küçəyə çıxmamaları üçün müraciət edib. Qurumun mətbuat xidmətindən verilən məlumata görə, paytaxtın kommunal strukturlarından əldə edilən məlumata görə, may ayının 16-sı səhər saatlarından etibarən şəhər mərkəzi və qəsəbələrdəki 300-ə yaxın əsas küçə, prospekt və yollarda xüsusi kimyəvi maddələrlə növbəti dəfə əlavə güclənilmiş dezinfeksiya işləri aparılacaq. Bununla əlaqədar maddələrin qəbul olunmuş müəyyən toksikliyini nəzərə alaraq, sakinlərdən ciddi zərurət yaranmadığı təqdirdə qeyd olunan tarixdə küçəyə çıxmamaq xahiş olunur. Yoldaş Qurbanov, Yeni Kanal.